Prezident İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müşavirədə Ermənistana təxribat addımları ilə bağlı xəbərdarlıq edib. Dövlət başçısı bəyan edib ki, təxribatlara qarşı sərt addımlar atılacaq. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib, sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təxribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. Ekspertlər hesab edir ki, müharibədə biabırçı məğlubiyyətlə üzləşən Ermənistan təxribatları dayandırmasa, bu ölkəni daha ağır nəticələr gözləyir. İndi münasibətlərin normallaşması istiqamətində addımlar atılır və bununla bağlı da Rusiya hökumət nümayəndələri də Azərbaycana və Ermənistana səfərləri elə konkret olaraq əsas bu mövzular haqqında söhbətlərin aparılması idi. Bu təxribatlara artıq son qoyulmalıdır və bununla cənab prezidentimiz də elə bunlara da retorik bir sual da ünvanlayır ki, bununla bunlar nəyi göstərmək istəyirlər? Yenə də bizi qıcıqlandırmaq istəyirlər. Onlar unutmasınlar ki, əlbəttə ki, 27 sentyabrda başlanan vətən müharibəsindən əvvəl Nikol Paşinyanın sərxoş şəkildə Şuşada rəqs etməsi, Tovuz təxribatları, ondan sonra diversiya kəşfiyyat qrupunun Azərbaycan ərazilərinə keçmək cəhdləri, təxribat dolu bəyanatları artıq Azərbaycanın səbir kəsəsini tükəndirdi və 27 sentyabrda Azərbaycan antiterror əməliyyatları başlayaraq Vətən müharibəsi adlandırdığımız müharibədə Ermənistanı darmadağın etdi. Ermənistan ordusunu tamamilə darmadağın etdi. Və görünür, bugün də ermənilərdə bəzi dairələr və onların havadarları yenə də qızışdırıcı mövqeyi tuturlar. Onlar bu addımlarla çalışırlar ki, öz daxilində, Ermənistanın daxilində olan problemləri, sosial, iqtisadi, hərbi məğlubiyyəti və insanların bugünkü hakimiyyətə qarşı mitinqləri, çağırışlarını bununla susturmağa çalışdırsınlar və belə bununla da təxribatlar törədirlər. Qeyd edək ki, Azərbaycanın Xarici İşlər Nazirliyi Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyanın Qarabağa qanunsuz səfərini gərginliyi alovlandırmaq cəhdi kimi qiymətləndirib.